Artıq Çempionlar Liqasının 8-də 1 finalının püşkatması keçirilir və cütlüklər bəllidir. Sizcə hansı komandalar digər tura keçə biləcək? Məsəl üçün bizə maraqlı olan cütlərin biri Newcastle Barcelonadır. Qarabağı məğlub edən Newcastle Barcelona ilə düşdü. Əslində indi biz bilmirik ki, həmin püşk vaxtı bizə hansı şans necə olacaqdı. Barcelona və Chelsea variantı var idi və Barcelona düşdü Newcastle-a. Cütlərdən ən maraqlısı Real Manchester City-dir. Bunlar hər il az qala 8-də 1 final mərhələsində 4-də 1 finalda qarşılaşırlar. Artıq onların püşk sanki bir-birinə bağlayıb, bir-birinə nigaha giriblər, belə bir deyərdim. Tez-tez oynayırlar və bu iki nəhəng komandanın hər ikisi üçün bu turnir olduqca vacibdir və çox böyük bir rezonans doğuracaq. Çünki hər iki klubdan biri 8-də 1 finalda mübarizəni dayandırsa, o klub ətrafında, komanda daxilində böyük təsir olacaq. Guardiola üçün də şansdır. Yəni yəqin ki, onun sonuncu mövsüm ola bilər. Manchester City belə söz-söhbətlər gəzir və yəqin ki, Çempionlar Liqası titulu ilə vidalaşmaq istəyər. Başqa bir maraqlı cüt PSG Chelsea-dir. Onlar klublararası dünya çempionatının finalçılarıdır. PSG həm də turnirin son qalibidir. Dünya çempionu ilə Çempionlar Liqasının qalibi qarşılaşacaq. Həqiqətən onlar çox o zaman, yəni yaydakı mübarizədə PSG aşkar favorit sayılırdı, amma Chelsea sürpriz şəkildə belə qalib gəldi, amma üstün şəkildə qalib gəldi. İndi isə Chelsea-nin vəziyyəti heç də yaxşı deyil, amma PSG də keçənki PSG deyil, formadan düşüblər. Amma Avropada nəzərə alsaq ki, artıq futbol indidən, bundan sonra, martdan sonra başlayır əsas qızışmağa mübarizələr. Ola bilsin ki, biz bir neçə, yəni mart ayında 10-11-i ilk oyunlar, 17-18-i ikinci oyun olacaq. Biz o vaxta qədər artıq komandanın formaya düşdüyünü də görəcəyik. Yəni bu artıq burada heç bir komanda uduzmaq istəməz. Başqa bir maraqlı bir cüt Galatasaray Liverpooldur. Yəni Azərbaycanda azarkeşlərə maraqlı olan. Bu komanda artıq üz-üzə gəliblər liqa formatında. İndi isə maraqlı necə olacaq? Galatasaray qalib gəlmişdi. İndi isə artıq hər şey fərqlidir. Yəni liqa formatına xalat etmək problem deyildi. Burada isə Galatasaray Juventusu üstələməklə bir rəqiblərinə ciddi mesaj verdi. Hərçənd ki, onların son oyunları çox bərbad və uğursuz alınmışdı. Hətta oyundan sonra biz görürük ki, qol vuran Osimhenin sevinmir. Yəni ki, onun səbəbini açıq-aşkar deyir ki, biz belə bərbad oynayıb 8-də 1 finala çıxmamız özü möcüzədir. Yəni belə bir komanda oynayacaq, amma Liverpool da tədricən formaya düşür. İngiltərə Premyer Liqasındakı vəziyyətə məlumdur. Çempionluq şansı demək olar qalmayıb. Ona görə də Liverpool üçün bir böyük turnir qalır əlində. O da Çempionlar Liqası. Yəni ki, Slotun da son şansıdır. Galatasaray oyunda hər hansı bir uğursuzluq Liverpoolun futbolçularına və baş məşqçilərinə çox baha-başa gələcək. Onlar bunu dərk edirlər. Digər cütlərdə isə artıq beləcə elə də bir gərgin mübarizə yoxdur. Bayer Leverkusen Arsenal məsələn, Bayer Leverkusen əvvəlki kimi yəqin sürpriz etmək gücündə deyil. Arsenal da turnirin favoritlərindəndir. Bavariya Atalanta-la oynayacaq. O da yəqin ki, bu Almaniya komandası favoritdir. Atletico Tottenham cütü də maraqlı olacaq. Atletico-da Simeone'nin orada da sonuncu il olduğu deyilir və ona görə də yəqin ki, o da nəhayət Çempionlar Liqasını qazanıb getmək istəyər. Turnirin sürprizi Bodo Glimt-lə bağlı danışmaq olar. Bu komandada növbəti sürprizə şansı var. Rəqibi Sportingdir. Belə zəif, nisbətən zəif, Interdən sonra nisbətən rahat rəqibdir onun üçün. Çünki bu komanda biz görürük, ardıcıl olaraq nəhəngləri büdrətdir. City, Atletico, Inter, onlar əvvəl Borussiyadan xal almışdı və bu görə nağıl nə qədər davam edəcək. Belə komandalar olur hər il. Təəssüf ki, bu dəfə Qarabağ yox, bu da Glimpdə nağıl davam elədi. Bu qədər. Yəqin ki, bizi bundan sonra artıq əsl Avropa gərgin mübarizəsi gözləyir. Yəni artıq yaz aylarında beləcə hava isindikcə Avropada futbol mübarizəsi isinəcək. Komandaları ayrı-ayrılıqda dəyərləndirdik. Belə desək, ümumi vəziyyətinə baxdıq. Bəs bu cütlüklərdən hansının çempion olma şansı daha yüksəkdir? Yəni sizə görə favorit komanda hansıdır? Yəqin ki, hər kəsin ağlına ilk olaraq PSG gəlir, son çempion. Amma məncə vəziyyət fərqlidir. Çünki burada həm məşqçilərin, həm mövsümün gedişinin çox önəmi var. Çünki məşqçilər mövsümün gedişinə uyğun komandanı formalaşdırırlar, hansı liqaya üstünlük verəcəklərini bildirirlər. Burada məsəl üçün komandalar iki qrupa bölmək olar. Öz çempionatlarında çempionluğu oynayanlar
və çempionluq şansını bilsək itirənlər və yaxud da öz çempionatında çempionluğu oynamaq fikir olmayanlar da belə desək, məqsəd olmayanlar var. Burada məsəl üçün belə desək Real və Barcelona İspaniyadan götürək, onların gəldiyin çempionluq mübarizəsi var. Manchester City-nin Arsenal-la mübarizəsi var İngiltərədə və bu komandalar üçün Çempionlar Liqası həm də biraz artıq mübarizəsi sanki biraz onlara əlavə çətinlik yaradır. Çünki həm bu turnirin qalibi olmadılar, yəni onların artıq hər il olan məqsədidir, həm də öz ölkələrində çempion olmalıdırlar. O ayrı bir yarışdır. Məsəl üçün PSG-nin də bu il işləri yaxşı getmir çempionatda. Bu problem ola bilər. Sadəcə olaraq PSG adətən mövsümün ikinci hissəsinə daha yaxşı çıxış edir. İndi heyətdə zədəliləri var. Onlar da yəqin geriyə dönəndən sonra sırf komanda olaraq komplektləşə bilərlər. Məsəl üçün Liverpool məqamı var. Yəni ki, qeyd etdik. İngiltərədə artıq çempionluq şanslarını itiriblər və diqqətlərini müəyyən bir turnirə verə bilərlər ki, bu da Çempionlar Liqasıdır. Bayern İngiltərədə, üzr istəyirəm, Almaniyada işləri çox yaxşı gedir. Komanda artıq rəqiblərindən uzaqlaşıb. Biraz da artıq motivasiya pozulub. Çünki rəqiblər də xalatırda mübarizə yoxdur. Və belə bir məqamda Bavariyasının əsl motivasiya Çempionlar Liqası ola bilər. Çünki uzun müddətli qazanmırlar bu turniri. Şansları məncə yüksəkdir. Arsenal-la birlikdə daha çox onları favorit görürəm. Çünki Arsenal sanki İngiltərə çempionatında fokuslanmır. Onların bir ənənəsi var. Həmişə lider kimi gedirlər. Axırda ikinci sıradakı komandaya təhvil verirlər. Amma burada məsəl Çempionlar Liqasında beləcə ümumi yola da baxsaq, müəyyən qədər Arsenalın şansları daha rahatdır. Finala gedən yolu daha rahat görünür. Barcelona'da məsəl üçün Newcastle səddini keçsə, ondan sonra onun Atletico kimi bir güclü rəqib gözləyir. Real Manchester City cütlüyünün qalibi də məncə onların işi çox çətin olacaq. Çünki həm Real, həm Manchester City həm paralel olaraq da qeyd etdiyimiz kimi çempionatda oynayır və onların fikirləri Realda ümumiyyətlə xaos hökm sürür. Ancaq Real qalmaqallarla gündəmə gəlir. Baş məşqçi qalmaqalı Vinicius Junior, futbolçuların ulduz xəstəliyi və idarə etmədən çıxıb artıq. Yəqin ki, bu proses qısa zamanda həllini tapmasa, yəqin ki, tapmayacaq. Yəni asan həll olunan görünmür. Yəqin ki, Reala problemlər yaradacaq və biz ola bilsin çempion kimi Realı görməyək. Məncə bu mövsüm əvvəlkilərə qədər gərgin deyil mübarizə. Çünki həm format, həm uğursuz və artıq mübarizəni dayandıran komandalar, bəzi komandalar var ki, çempionata, Çempionlar Liqasına sürət qatırlar, rəng qatırlar, rəqabət. İndi biz bu oyunlarda adətən ilkin oyunlardan sonra biləcəyik ki, kim nə edir, kimin fikri necədir, yanaşması. Mənə elə gəlir ki, Arsenal və Bayern üstündülər. Burada sürpriz olaraq məncə əgər İspaniyada rəqabət və yaxud İngiltərə rəqabət tez qutarsa, İngiltərə klublardan digərləri yəni qoşula bilərlər. Amma mən əsasən gözləyərdim ki, bu 4-1 finaldan sonra tam konkret fikir bildirək. Çünki bundan sonra məncə 8-1 finalda da sürprizlər ola bilər. Biz elə deyə bilərik ki, Newcastle məsələn İngiltərədə heç bir şansı yoxdur, heç Avrokubok şansı yoxdur. Yəni bu komanda Barcelona biz görürük ki, heç də zəif komanda deyil, ümumiyyətlə bütün turnir boyu zəif komanda olmuyor. Mən Barcelona oyunda Newcastle-ın sürpriz edəcəyini gözləyirəm. Çünki Barcelona özü də sabit komanda deyil. Onların Atleticoya məğlubiyyətləri də görüldü və müdafiə planında çox zəifdilər, həddən artıq bərbaddılar və Hansi Flick də son gündən komanda ilə tez-tez iclas keçirir və komanda özünü toparlanmağını tapşırır. Bu da onu göstərir ki, Newcastle yenə beləcə Qarabağla oyunda kimi uğurlu çıxışını davam etdirə bilər. Başqa bir sürpriz gözlədiyimiz komanda hamının gözlədiyi, çünki onlar futbolun qanunlarını, fizika qanunlarını hətta alt-üst edən Bodo Glimtdir. Jürgen Klopp onlarla bağlı açıqlama verib. Yəqin bilirsiniz, Norveçdə qış sərt keçdiyindən orada çempionat yaz-payız formatında keçirilir. Yəni normal Avropa futbol sezonu deyil və Bodo Glimt noyabr ayından bəri öz ölkəsində futbol matçı keçirmir. Bu isə böyük bir problem. Əslində normalda problem olmalıdır, amma Bodo Glimt bu məqamı üstünlüyə çevirib. Yəni oyun oynamadan bu qədər formada qalmaq
bu cür güclü rəqiblərə qarşı rahat oynamaq hər komandanın işləyib. Klopp da bildirdi ki, burada böyük bir artıq başqa bir iş gedir, güclü bir məşqçi yanaşması var. Çünki oynamadan formada qalmaq hər komandanın işi deyil. Yəqin ki, onlarda Norveç çempionatı hələ belə desək, startı əvvəlini, yəni qurban vermək olar. Məncə onlar Sportingdən və ardınca da belə desək, Bayer Leverkusen və Arsenal üstünün qalibi ilə çox yaxşı bir mübarizə apara bilərlər və yarımfinala çıxıb əsl sürprizi göstərə bilərlər.